Vəssalam. Bu yaxınlarda Kanal 13-ün rəhbəri Əziz Orucov 14 saylı cəza çəkmə müəssisəsinə aparıldı. Yəni cəzasını orada çəkəcək. Niyə görə jurnalistlərin çoxu məhz 14 saylı təcridxanaya aparır? Həmçinin siz də o həmin cəza çəkmə müəssisəsində 1 ildən artıq cəza çəkmisiniz, səhv etmirəmsə. O cəza çəkmə müəssisə haqqında biraz ətraflı məlumat verə bilərdinizmi? Niyə məhz ora? Jurnalistlər üçün. Valla, mən hesab eləmirəm ki, jurnalistlərin əksəriyyətini ora aparırlar. Yəni, ayrı müəssisələrə də gedən jurnalistlər var, amma indi görünür, onda müəyyən səbəbləri var. İndi 2000, bəlkə orada da bir monopoliya var, bilmirəm. Hələ öz rəqibini, hələ öz adamını oraya göndərir. Ki, mənim indi xüsusi, o barədə elə bir cavabım yoxdur ki, niyə məsuliyyət? Və Kanal 13-ün rəhbərliyi niyə məhz ora getdi? Ondan sonra, indi Mehman Hüseynov da orada səhv eləmirəmsə. Amma 14-cü cəza çəkmə müəssisəsi haqqında nə demək olar? Sədə bə, orada münasibət necədir, məsəl üçün, siyasilərə, O, jurnalistlərə? mən cəza çəkmə haqqında bir kəlmə deyim, cavab verəcəm. Demək, mən hesab edirəm ki, o ərazidə, o yerdə, o cəza çəkmə müəssisəsi bir an öncə dərhal ləğv olunmalıdır ki, orada adam saxlamaq, əslində insan saxlamaq, hətta cinayətkarları belə saxlamaq məncə özü bir cinayətdir. Çünki ora çox qəribə yerdir. Orada təsəvvür elə ki, qara paltarı geyinib çıxırsan, adətən bu oralarda qara paltarlar geyinirlər. 3 gündən sonra əynində geyindiyin qara paltar qıpqırmızı rəng alır. Yəni, oranın bu iqlimində, o havasında nəsə bir şeylər var. Yəni, paltarın rəngini dəyişən hava, iqlim indi insana da yəqin nəsə təsir edir. O baxımdan bir də orada bu karyerlər filan var xeyli. Bir balaca külək olanda orada elə bir toz buranı olur ki, toz buranı. Yəni, insan göz görmür və boran qurtarandan sonra təsəvvür elə ki, kazarmaya girirsən, kravatların üstündə əl qalında toz durur. Yəni elə bir yeriyirsən, qar yağır. Qar necə yağır ha? Bax, toz o cürə yığılır. Yəni o şəraitdə insan saxlamaq olmaz. Amma bir az da şimdi orada təkcə jurnalistlər deyil ki, biz az olanda 800 min adam var orada. Yəni o baxımdan mən çox dəhşət, əgər bir aldaş adamlar yaşayırsa və jurnalistlərin də kiminsə qismətinə uğrayıb düşməyini mən xüsusi heç nəyə bağlamıram. Yəni, o münasibətə gəlincə, mən şəxsən həmişə o çıxanda da demişdim, indinin özündə də. Mən məsəl üçün hesab edirəm ki, siyasi məhbuslara bu cəza çəkmə müəssisələrinə münasibət fərqli olmamalıdır. Mənə qarşı münasibət heç gözlədiyimdən də çox yaxşı olub, məsəl üçün, mənə qarşı. Amma bəzən də eşidirəm ki, filankəsin gediblər, filankəs karsat düşüb. Onun da müəyyən səbəbləri var. Məsələn, üçün sən addın başında mən belə şeylər də görmüşəm. Də, orada bir nəfər gəlmişdi o vaxtı. Biz üçün kim nə deyirdi, mən siyasi məhbusam. Həkim buna deyir ki, valla ağrıyan yerim var mı, deyir, mən siyasi məhbusam. Yəni, özün bu cür aparacansa, bu gec-tez sənə qarşı bir tədbirlər alınacaq. Həm də orada elə şeylər var ki, həbsxanalarda. Tutaq ki, mənə həm də niyə rahatdır? Mən həbsxananı içəridən bilən adamam. Yəni, mən zamanında bu həbsxana sistemini çox yaxşı bilən olmuşam və bilirəm. Amma orada elə şeylər var ki, tutaq ki, adi insana elə gələ bilər ki, bunu ələ salırlar. Bununla belə dəyişdə, bunu təzyiq forması kimi baxar. Amma o şeylərin bir hissəsi da var. Bu qanunlara salıblar, yəni bu cəza çəkmə müəssisəsinin əsas nömrələrində ki, onları qəbullana bilmirlər adamlar. Onu qəbullana bilməyəndə problem yaradır. Amma bütün hallarda siyasi məhbuslara münasibət şəxsən mənim üçün hesab edirəm ki, mənim hesabımın normal olmalıdır. Əgər siyasi məhbus da özünü siyasi məhbus kimi aparacaqsa. Yox, əgər dediyim kimi sən orada dəqiqə başından siyasi məhbusam. Həm də mən hesab edirəm ki, siyasi məhbus olduğunu zaten hamı bilir adamlar. Və mən də prosesə o cürə baxırdım, özüm də o cürə aparırdım. Amma mən heç yerdə, məsələn, tutaq ki, orada 700-800 adam var. Hamının özünə görə ailəsi var, evi var, atası var, anası var. Hamının gələni, gedəni, olanı da var. Amma tutaq ki, sən özünü orada əlahiddə status istəyərsən, onu sana kimsə verməz. Kimsə onu sana verməz. Çünki o bir rejimlə idarə olunan müəssisə dururlar və o rejimə
mövcud rejimə, oradakı rəhbərliyin, ondan sonra bu əsasnamələrlə filanla çalışıb qurduğu rejimə hamı uyğunlaşmalıdır. Uyğunlaşmasa o zaman ora, yəni ora bir sanatoriya deyil, kefinə orada hərəkət eləyəsən. O baxımdan siyasi məhbusların bu anlayışla yanaşıb, o şeyləri anlayışla qarşılaması özləri üçün də rahat olar. Bir də bir şey deyim, məhbusxanalarda adətən nədən başlayır? Jurnalistlər üçün. İndi gedib oradan yazırlar çox belə, nə bilim, içərdən indi lazım olan olmayan şeyləri yazırlar və bayra ötürürlər. Və o da həmin həbsxananın rəhbərliyi üçün, o məhcə bu penitensiyar xidmət üçün müəyyən mənada problemlər yaradır. Ona görə də onun qarşısını almaq üçün bunlar çalışırlar ki, ya cəza metodları tətbiq eləsinlər, nə qarşısına salırlar, bəzən orada örgədilmiş adamlarla bunları psixdirmək istəyirlər, filan edirlər. O da artıq siyasi məhbusun özünə bağlı. Mən məsəl üçün heç vaxtı içəridən heç nə yazmadım. Amma mən həbsxanadan çıxanda gördüklərimin hamısını olduğu kimi yazdım. Yəni demək istədim bunu ki, həbsxanada oturub, həm də orada önəmli bir şey var, onu da istəyirəm bilsinlər, indi oturan məhbuslar da bilsinlər, siyasi məhbuslar xüsusilə bunu bilsinlər. Adətən bizim orada gələndə xüsusi münasibət olur bizə, nisbətən yaxşı münasibət olur, çalışırlar münasibət düzgünlər. Amma sənin orada, bax, başlayanda ki, eşya yazı getdi, bir səs-küy qopdu, bir-birindən danışdılar, bir skandal yarandı. O zaman sənin yanına gələn adamları, orada da bir o qaydaları gözləməkdir. Orada müəyyən qaydalar var. İçəri girən hər kəs yoxlanılmalıdır. Otudu. Yəni onlar bizimkiləri yoxlamazlar adətən. Çox da yoxlamazlar. Amma sən başlayandakı məktub göndərməyə, eşi kağız göndərməyə, yazı göndərməyə, nə bilim nəsə, onlar həm də göstərili olaraq qadın gəlir, kişi gəlir, xüsusilə qadınları məsələn üçün belə üzüksən, silab soyundurmağa kimi bütün bu təbii ki, bunu qadınlar edir orada. Amma nə olursa olsun da, mən məsələn hesab eləmirəm ki, bizim ana-bacılarımız gedib orada belə xüsusi yoxlanmaya məruz qalmalı. Ona görə adam özünü biraz səbirli tutmalıdır. Həm də bir şey deyim, bizim bəzi məhbuslar da var, adil adamlar belə düşünürlər. İşdə məhkəmədən sən qandal yedinsə və səni o məhkəmənin qərarına filan yerə göndərirlərsə, bu oradakı filan yerdəki adamların qəti nə marağındadır, nə də onlarla o boğuların işi deyil. Qoçaq olan eşdə məhkəmədən qandalı yeməsin. Qandalı yedinsə, onun həbsxana rəisinin, tutaq ki, doğma oğul olsan belə o səni qapını açıb şəhər qəbul rejimi oturacaq. Ona görə də biraz səbir diləyirəm. Münasibət ki, dediyim kimi, mənim üçün münasibət, mən indinin özündə də çox mütəşəkkirəm məsələ üçün. Mənə şəxsən mənə olan münasibətə görə həbsxanalarda mən hamısına, həbsxana rəislərinə, ondan sonra mən tanıdıqlarım, yəni mən o, mən rejimdə tutan, o həbsxananın bütün əməkdaşlarına, mən öz adıma mütəşəkkirəm. Amma genəldə təbii ki, Azərbaycanın çölündə vəziyyətinə tərs çəkildi dilədi. Yəni, ümumən vəziyyət yaxşı deyil. Sərdar bəy, yaxın bir zamanda böyük əfv fərmanı veriləcəyi deyilir. Sizcə həmkarlarınızdan hansı azadlığa çıxa bilər, kimləri gözləyirsiniz? Ümumiyyətcə, əfv nə dərəcədə mümkün olacaq, şamil olunacaq mı siyasi məhbuslara? Siz önünüzdə əfv fərmanı ilə azadlığa çıxmışsınız. Valla, əfv məsələsi belədir ki, bunu bağlayırlar, çox şey bağlayırlar. O, bu hakimiyyət deyək ki, o hakimiyyət tərəfdə də bu siyasi məhbusların özləri bu cinayətdə da birileri tutaq ki, hakimiyyət tərəf əfv fərmanını bir sındırma metodu kimi tətbiq eləməyə çalışır məhbusları. Bu birisi cinayətdə bu əfv fərmanına biraz o sınma vasitəsi kimi baxırlar və bir-birinə hətta, amma mən ayrı cürə baxıram. Məsələn, əfv dediyin şey tutaq ki, adam məhkəmədən bəraət alır, düzdür. Və məhkəmədən bəraət alıb çıxırsan və hamıya deyirsən ki, mən məhkəmədən bəraət aldım. Yəni, bu əfdə o hüquqi bir şeydir. Yəni, bu heç kimin heç kimə minnəti deyil. Bu, prezidentin müstəsnə səlahiyyəti istənilən məhbusu haqqında məhkəmə, qanun qüvvəyə minmiş məhkəmə hökmü olan hər bir məhbusu prezident əfv edə bilir. Orada da maraqlı şeylər yararlı. Məsələn, deyirlər ki, sən İlham Əliyevə xahiş elədin, da, eləmi? Bax, bu, belə bir-birini bulara deyirlər. Ya, qardaşım, sən məhkəmə gedincə 8 ay, bizim məhkəmələr çox uzun gedir, əsasız uzun gedir, çox da belə 9 ay, 10 ay, bəzən 1 il, 2 il məhkəmə gedir və hər məhkəmədə 300 dəfə hakimə, möhtərəm hakim deyən adamlar İlham Əliyevə xahiş eləmək istəmirlər.
Yəni bu İlham Əliyev bir hakim boyda da yoxdur bu cür. Möhtərəm hakim Yəni siz düşünürsünüz ki, əffin müraciəti normal haldır. Əff müraciəti o qədər normal bir şeydir ki. Ha, o ayrı bir şeydir ki, sən əff fərmanına nə yazacaqsan? Məsələn üçün. İndi bununla nümunələr var, mən adı çəkmək istəmirəm. Zaten de o kim sındı, kim əldi, kim satıldı. Olsa eşe çıkandan sonra bir hafta, 10 gün her şey görünecek. Ya bu haftan de ben özümü koyuram qırağa, əf olunub çıkmış bizim jurnalistlerde, siyasilerde. Hamısını görmüşük de. Ya bunun bir Eylül Fatullah nümunası var mesela üçün. Bir Əvvəz Zeynal nümunası da var mesela üçün. Ya adam içeriden ne cürə girdi, hansı yazılarla, hansı hava ilə girdi, içəridə nələr oldu, sonra çıxandan sonra bu adam o zaten görsənəcək, yəni mən o iki adı elə belə, yəni hamının tanıdığı deyəcəkdim. Zaten də o birisiləri də hamı görür, hamı bilir. Ona görə indi bu əff olacaqmı? Mən deyə bilmirəm. Bu seçkilərdən sonra nə olacaq bu ölkədə? Ümumiyyətlə mən bilmirəm. Seçkidən sonra ölkədə yəni vəziyyət o qədər stabil və dayanıqlı deyil ki, hər gün hər şey əldən gedə bilər. Və yaxud da bu proses illərə uzana bilər. Ona görə mən proqnoz verə bilmirəm. Amma o kimlər də konkret çıxacaq kimlər, mən tövsiyəm budur. Mən heç kimdə çox həqiqətlə çox belə ağıllı əfv ərizə yazmaq və mümkün qədər tez oralardan çıxmaq lazım. Kimsə hesab edirsə ki, əfv ərizə yazsa yaxşı olar, pis olar. Mən yenə deyirəm, nə yazacağından asıldır. Bir də o pərdə arxasında nə oyunlar gedir, nə danışıqlar olur. Onu heç kim bilmir, amma hamı da onu bilsin. Eşiyə çıxandan çox çəkməz, hər şey görünəcək. Ona görə, yenə deyirəm, bir an öncə nə cürə olur olsun, hansı şərtlərdə olur olsun, yəni əyilmədən, sınmadan, özünü satmadan, satılmadan çox rahat əfv ərizəsi yazıb mümkün qədər həbsxanadan çıxmaq lazımdır. Çünki həbsxana nə qədər dediyim kimi, mən məsələm ki, bayaq dedim, bir şey də deyim, mən 14-cü kolona hamı hələ bir şey deyib, da. Mən başqa cəza çəkmə məsələmdə olmamışam. Amma şəxsən mənə, özümə seçimə qalırsa, o dedim ki, müəyyən şərtlər var orada ki, o dözülməz edir oranı. Eyni zamanda da ora axı, orada yüzlərlə insan olur. Tək biz deyirik ki, məsəl üçün deyəsən ki, mən orada nə olar? Əgər orada insanlar yaşaya bilirsə, bizim də yaşamamız. Və mənə görə ən rahatı, ən tutaq ki, bəzi şərtləri kərara qoymaqla, o da müəssisə rəhbərliyindən, tutaq ki, PTC xidmətdən də asılı deyil. Artıq o dövlətin məsələsidir. Bir anda ki, dövlətimiz bizim orada, mənim üçün ən rahat yer 14-cü xalım. Niyə? Ora gələn gedən az olur, yəni o rəhbərliyə gəlir, deyirəm. Yoxlamalar az gəlir, qaçaqov az olur, məsələn üçün. Belə başın sallayıb, o necə deyərlər, sürokun çəksən, da. Başqa müəssisələr var, indi şəhərdə var, biraz şəhərə yaxınları var. Ya oralar indi Avropalılar gəlir, qaçaqov düşür, nazirlikdən gəlir, qaçaqov düşür, nə bilim, yoxlama gəldi, qaçaqov düşür, adamlar narahat olur. Orada illərlə başını saxla kitab oxu, heç kim səninlə soruşmur, nə adını demir. Yəni, bax, bu cürə demək istədiyim odur ki, əf, əgər təklif olacaqsa, hamıya mən müraciət edirəm, istisnası olaraq. Heç kim də ona özünə ad eləməsin. O seçə çıxanda bilinəcək kim sınıb kim qalır. Ha. Bir an öncə oradan çıxmaq lazım, çalışsınlar, çıxsınlar.